Bakı Dövlət Universitetində 31 mart Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar konferans keçirildi. Soyqırımı qurbanlarının xatirəsi yad edildikdən sonra Dövlət Televiziyasının hazırladığı 31 mart Azərbaycanlıların soyqırımı günü filmi nümayiş olundu. Konferansda çıxış edən rektor Elçin Babayev mart soyqırımı zamanı dinç sakinlərin məhz etnik mənsubiyyətinə görə hədəf alındığını bildirdi. Mart soyqırımı əsaslar olsun ki, Azərbaycan tarixində ən dəhşətli faciələrdən biridir. 1918-ci ilin mart-aprel aylarında Bakı Sovetinin mandatı altında fəaliyyət göstərən Daşnak Bolşevik silahlı dəstələrinin törətdiyi bu vandalizm aktlarında 10 minlərlə dinç sakin məhz etnik və dini mənsubiyyətinə görə xüsusi qədərliklə qətlə yetirilmişdir. Daha sonra çıxış edən Milli Məclisin deputatı Arzu Nağıyev ermənilərin əsassız ərazi iddialarının tarix boyu mövcud olduğunu vurğuladı. Ermənilər bütün dünyaya car çəkməyə çalışırlar ki, məhz bu hadisələri bunlar törətməyib ki, erməni xalqı güya soyqırıma məruz qalıb. Lakin biz bunu sübutlarla göstərə bilirik ki, dünyada analoqu olmayan vəhşiliklər törədən ermənilər istər birinci Qarabağ müharibəsi vaxtı da, ondan sonra olan ərəfələrdə də daim öz ərazilərimizi zəbt etməyə çalışıblar. Nəzərə çatdıraq ki, Bakı Dövlət Universitetində soyqırımı ilə bağlı xüsusi görüşlər artıq bir neçə gündür ki təşkil olunur. 29 mart tarixində Bakı Dövlət Universitetində 1918-ci il mart soyqırımına həsr olmuş beynəlxalq elmi konferans keçirildi. Beynəlxalq elmi konferansda Türkiyədən, İraqdan, Rusiyadan alimlər də məruzələrlə çıxış elədi. Qeyd edək ki, tədbirin təşkilində məqsəd Azərbaycanlılara qarşı törədilən terror aktlarını gənc nəslə və beynəlxalq ictimaiyyətə çatdırmaqdır.